sesinler. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olar. Dünya deve diyecek öz sözüm. Koşul bize ve şahit olursun. Her eksklusif burada seslenen tam samimiydi. Bizi sohbetler. Her vaxtınız xeyir olsun hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi. Valla o ürəyim tup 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 tup. Ürəyim tup tup döyünür. Çünki bəlkə də uşaqlıqdan ən böyük arzularından biri bugün gerçəkləşib. Səsindən doymadığım, yəni o səsin təkrarını heç bir yerdə eşitmədiyim. Bəlkə də yox, həqiqətən də hər birimiz bax belə ovcumuzun içində saxlaya biləcək qədər hər birimizə qiymətli, dəyərli olan bir sənətkar bugün buradadır. Çox sevinirəm ki, Allah Taala bu şansı da bizə verdi və bizim efirimizdə bugün bax bu hörmətli qonağımız Azərbaycan Respublikasının xalq artisti, dövlət mükafatı laureatı, professor, nə deyim, elə belə deyək də, Yalçın Rızazadə adı gələndə, Yalçın Rızazadə səsi gələndə mən bilirəm ki, artıq tamaşaçılarımız nə hissi, nə hissiyatı keçirəcəklər. Və bizim çox hörmətli jurnalistimiz Rəsmiyyə xanım Aydın qızı da bugün bizimlə bərabərdir. Və Yalçın müəllimin, bilməm, Yalçın müəllim yeganə evladınızdır Mətin, yoxsa başqaları da var? Aha, bu balacasıdır. Çiyidir bəli. Allah saxlasın. Və Yalçın müəllimin övlad, dost doğma övladı. Doğma övladı Mətin Yalçın oğlu Mətin Rızazadə. Xoş gəlmişsiniz proqramımıza. Mətbəximizdə mənim həmkarım Qacar Qədir olacaq. Əziz tamaşaçılarımız 2 saat ərzində. Qacar, səni də salamlayıram. İşlərində uğurlar. Necəsən? Çox sağ ol, Samir. Mən də əlbəttə ki, həm televiziya tamaşaçılarını salamlayıram, həm də fəxr edirəm ki, belə bir dəyərli sənətkarla bir verişi paylaşıram. Yalçın müəllim, xoş gördük sizləri, xoş gəlmişsiniz. İnşallah ki, mən özümə söz verirəm ki, inşallah dəvətimizi qəbul edib gəlsəz, mən də öz verişimə dəvət edərəm sizi. Yəni, bu tarixi hadisədir bu gün. Bəli, bəli, bəli. Mənim üçün şəxsə Samir, sənə dərin təşəkkürüm bildirirəm. Çox sağ olun ki, belə bir sənətkarla mənim bir verişə dəvət etdiyiniz üçün
özümü xoşbəxt sayıram. Təşəkkür edirəm. Görək sənətkar üçün, sənətkarın gəlişi üçün nələr hazırlayacaqsan. Hörmətli tamaşaçılar, proqramımıza silik plaster maye divar örtüklərinin, o cümlədən Lady Charm qadın geyimləri belə deyək, mağazalar şəbəkəsinin sponsorluğu ilə baxırsınız. Evinizin divarları silik plaster maye divar örtüklərindən olsun. Hörmətli xanımlarımız, ən azından qardırobunuzda Lady Charm'dan hər fəslə uyğun və o cümlədən ziyafətlər üçün gözəl gözəl geyim keçimlər olsun. Təşəkkürlər sponsorlarımıza. Geyimimə görə təşəkkür edəcəm. Zozana 050-055-302-17-17 əlaqə telefonlarıdır. Saç düzümümə görə Karizmada Miri Ustaya təşəkkür edəcəm. Miri əlin qolun var olsun. Masazırda Qurtuluş 93 yaşayış kompleksində yerləşir. Xoş gəlmişsiniz Yalçın müəllim. Buyurun, sabah-sabah bir tamaşaçılarımızı salamlayın. Təşəkkür edirəm. Necəsiniz? Yaxşıyam. Böyük məmuniyyətlə tamaşaçılarımıza salamlar göndərirəm, deyirəm ki, sizin kanalın adıyla və böyük məmuniyyətlə hərdəm gəlib bura deyəndə mənim xoş təsir bıraxan bir kanaldır. İmkan olanda, əlbəttə, vaxt çox vaxt olmur, imkan olanda böyük məmuniyyətlə gəlirəm. Və sizə yeni-yeni proyektlər arzu edirəm, yeni-yeni verilişlər arzu edirəm. Təşəkkür edirəm, Yalçın müəllim. Rəsmi xanım, siz necəsiniz? Sağ olun, çox sağ olun. Hər zamanki kimi mən də tamaşaçılar salamlayıram bizi izləyənlərə. Gününüz uğurlu keçsin, sənə veriliş və yenidən dəvət aldığım üçün təşəkkürümü bildirirəm. Mən təşəkkür. Mətin, sən necəsən? Çox sağ olun, mən də yaxşıyam. Mən də özləm, mən də istəyirəm, təşəkkürümü bildirim bizi bura dəvət etdiyinizə görə. Tüm bizi izləyən tamaşaçılarımızı BTV kolleksiyonuna salamlayırıq. Çox sağ olun. Mənim üçün çox xoş oldu Yalçın müəllim. Bugün Övladina studiyamıza gəldiyi üçün həqiqətən çox xoş oldu. Məsələn, növbəti həftədən artıq bizim sevilən simalarımızı övladları ilə, həyat yoldaşları ilə burada görəcəksiniz. Artıq bir neçə qonaqlarımız var ki, hazırlaşırlar, həyat yoldaşı, ailəvi gəlsinlər. Həyat yoldaşı, övladları, özləri, nəsib, nəcarəm. Hamısını yığacağım, bura və tanış edəcəm sizi. Əziz tamaşaçılarımız, Azərbaycanımızdan SMS yazmaq istəyirsinizsə, 88-72-yə SMS yazın. Azərbaycan daxili SMS nömrəmizdə, amma ölkəmizin hüdudlarından kənarda olan Azərbaycanlarımız üçün bilirsiniz, xüsusi nömrələrimiz var. Bax, bu aşağıda gördüyünüz nömrələrlə bizimlə əlaqə saxlaya bilərsiniz. Yalçın müəllim, niyə sizin kimi, belə deyək də, sənətkarların, məsəl üçün, oxuduğumuz mahnılar var ki, nəğmələr, onlar əsərlər sayılır bu günləri. Belə deyək ki, təkrarlanmadı sizin səsinizdən. İndi o qədər oxşar səslər var ki, rəsmiyə də mənim sözümə qüvvət verər. O qədər oxşar səslər var, biri deyir, məndən yoxdur. Biri deyir, mən nə bilim, day kiməm. Biri deyir, mən səsim belədir, eləyəm. Biri deyir, nə bilim, mənim ayağım ruzi bərəkətlidir. Biri deyir, mən səhnə üçün doğulmuşam, amma əslinə baxanda heç kimdilər. O səslərdən, nə bilim, nə qədərdir, bu qulaq ağrıdan səslərdən. Amma, məsəl üçün, Yalçın Rızazadə səsindən yoxdur, Elmira Rəhimova səsindən yoxdur, Rəşid Behbudov səsi, təkrarsız ifaçılardırlar. Yəni, təkrar, belə deyək də, o səslərdən yoxdur, Zeynəb Xanlarova səsindən yoxdur. Məsələn, üzlərin görmə, amma səslərin işlən kimi deyirsən, Yalçın müəllimin səsidir bu. Yoxdur indi bu səslərdən. İndi, bilirsiniz, necə olub, elə bil ki, bax, o cür belə pis səslənməsin, o cür o pis səslər insanların zövqünü də körlüyüblar. Həm göz zövqün körlüyüblar, həm də qulaq zövqün körlüyüblar ki, məcburən başqa şey yoxdur axı qulaq açsınlar. Niyə, məsələn, sizin kimi sənətkarlar belə arzulanandır, sualımın canıbıdır, amma o cür ifaçılar arzulanan deyil? Bu çox böyük sualdır, həm elə bir az belə mən deyim, mənim üçün ağır, çətin sualdır. Mən iki gün bundan öncə mənim dostum Müslüm Ağamayevin haqqında veriliş çəkmişdilər Moskvadan, evində çəkilmişdi. Çox suallar verilirdi, elə bilirdim ki, məndən də bu yaxında bir ayın içində mənim haqqında bir 4 veriliş çəkilib və o sualların bəziləri elə bilməm ürəyimdən deyirdi. Sənət, bilirsiniz, artıq özünüz cavab verdiniz. O vaxtı sənətin böyüklüyü olur, o vaxt sənət 100 ya da 1000 səsin içində həmən tapı, deyirsən, bax, bu plan kəsdir.
Bu bir. Sonra bilirsiniz, ben bugünkü güne kadar yüzlerle okuduğum anlara kulak asanda ben hiç vakti demirəm ki bu belədir. Həmişə öz səhvimi çalışıram tapan. Hələ hətta bu günə qədər də. İndi yeni mahnılar hazırlayıram. Yəni eşidəcək əziz sevimli tamaşaçılar və o hər oxuyanda, hər onu yazanda, ifa eləyəndə televiziyada sonra gəlib soruşuram necə oldu. Deyirəm ki burasını gərək belə oxuyaydım. Və heç vaxtı bilirsiniz mən sözü sənətdə mən onu demək çox tezdi gənc nəsildə sözü işlətmək. Çünki onu mən həmişə görürsüz deyirəm ki mən çalışmışam ki tək Azərbaycanda yox, Azərbaycanın hüdudlarında gedib Azərbaycan musiqisini, Azərbaycan bəstəkarlarını, manlarını oxumuşam və böyük salonlar görmüşəm, böyük zallar görmüşəm, böyük studiyalar görmüşəm və Azərbaycan bəstəkarlarımızın, bizim doğma mahnılarımı çalışmışam ki, Azərbaycandan geniş bir miqyası imkanı olsun çatdıra bilim. Amma indi görürəm ki, bizim gənclərdə o həvəs yoxdur. Yəni, bilirsiniz, sənətkar olmaq üçün gərək torpağa tək öz torpağa bağlı olmaq, həmi öz millətinin o ənənələrini güdmək və həmişə öz xalqımın musiqisini sevmək və çətin də olsa lazım olanda gərək elə ifaçı olasan ki, adım bir tarixə yazılsın ki, gələcək nəsil oxuyub ya da səsin qalırsa, Rəşid gedib amma səsi qalıb. Madem ki qalıb deməli o yaşayır. Yaşayır. Şövkət xanımı belə. Vagif Mustafazadəsi belə. Yəni o heç vaxt yaddan çıxmayacaq. Məsələn o dövrdə oxuyan müğənnilər var idi Yalçın müəllim. Bugün məsələn xalq artistidir. Onlar da elə Şövkət xanımdan, Rəşid müəllimdən eyni dövrlərdə efirlərdə görsənən müğənnilər. Məsələn onların çoxusu yaddan çıxıb gedib. Həqiqətən, indi belə dizinə qalıb baxanda. Amma məsəl üçün, Rəşid Beypudov dünya durduqca duracaq. Şövkət xanım dünya durduqca duracaq. O aradan çıxanlar çıxdılar. Yalçın müəllim, Allah o qədər ömürlər versin ki, elə həmişə aramızda olsun. Belə deyək də, onun elə quruca nəfəsi gəlsin, bilək ki, Yalçın müəllim bizləndir, onu sevənlərləndir. Bugün həqiqətən, samostaslarımız, mən bilirəm ki, çox insanlar sevindilər ki, Yalçın müəllim bizim proqramımızın qonağıdır, xoş gəlmişsən. Rəsmi xanım, nə hiss keçirdirsən Yalçın müəllimdən? Bu dəqiqə, bax, belə yan bayan oturmuşsan bir jurnalist kimi. Mən artıq deməyə ehtiyac yoxdur, çünki mən bütün fikirlərimi sən özün öncədən söylədin. Biz bir şey qeyd etmək istəyirəm ki, yəni biz uşaqlıqdan televizoru açırdıq, səhər proqramı gedirdi də, Bakı sabahın xeyir mahnısı ilə bu insan... Özə heç kimin ifasını qəbul eləmir Yalmanına. Möhürünü vurmuş. Ancaq Yalçın müəllim oxumaq. Elə də ürəklərə açılırdı ki, doğrudan da insan elə bir hər dəfə o televizor açanda sərverişini istəyirdin ki, o mahnını dinləyəsən. Elə bil ki, pozitiv bir enerji alırdın o mahnı ilə. Allah can sağ versin sənətkarımıza. Allah uzun ömür versin və onun, mən indi, biz çıxmasın, belə də onun tərbiyəsini, onun verdiyi o öyüd nəsiyyəti bu insanın simasında görürəm ki, insan necə özünü yerini bilər, hər bir sözünə, hər bir adımına ölçüb biçən bir insandır bu. Mən bayaq da deyim, gələnsiz bir hükmətin adına gəlməyəcək ki, deyəcəklər, kimdə o, Yalçın Zazadəni oldu. Bax, insan, bax, illərlə yıldırın nüfuzu bir əgənçində yox edə bilər də. Kimin oğlu da Yalçın Rızazadənin oğlu. Bugünə qədər eşitməmiş ki, Yalçın mənim adı hansısa bir məsələdə hallansın bu illər ərzində. Məsələn ki, bizim belə deyildi, yaşımız çatmır, səlahiyyətimiz çatmır Yalçın müəllimin sənətin burada çözəliyək. Amma mətən yanlış bir addımı onun, belə deyək də, nə bilim nələr baş verə bilər ona görə. Belə uğurlar. Yalçın müəllimdən bir ifa təqdim edək, SMS-lərinizi görürəm, əziz tamaşaçılarımız. Birazdan yaxınlaşacağım, mənim həmkarım Qazara görürüm. Siz nəyə görə mən xoşbaxtam? Xoşbaxt sənətkarım, çünki mən bütün dahi tarix yaradan, Azərbaycan musiqisini yaradan bəstəkarlarla
Çox çalışmışam. Onlar bununla danışacağım, o ayrı sual. Görüm kimlerle. Bir de birisini mənə sual verirlər. O mənim adım yazılanda mənə çox bunu deyilir. Deyir, Yalçın müəllim, bir səhvi səhətdə bir olmayıb. Deyirəm, bu niyə verirsiniz? Deyir, internetdə, harada saytdə çıxır. Hamısı ancaq çox gözəl sözlər yazılır. Bu özü böyük xoşbaxtlıqdır. Boş yerə yetirsin. Yəni, suyu da üfrə-üfrə içən insanlardansınız da. Belə baxanda bu sənət elə əslində bunu tələb edir. Yalçın müəllim, dinləyək sizdən gözəl bir... Mən bəyər gələndə soruşdum, hansı manını oxudum, oxuyum və orada burada artıq elə studiyanın burada çalışanlar mənə repertuarı... Təyin elədilər. Kimdən elə bir repertuar, Emin? Döyü məmuniyyətdən elə adını çəkdiyiz manını istəyirəm. Tamam, baxaq görə rejissorlarımız nə təqdim edəcək. Yaxşı, mən buyurun. Güzərdən Güneş qalxır Xəzərdən Sevgilim keçən yerdən Bütün şəhər yeriyir Qayıdıb xoş güzərdən Güneş qalxır Xəzərdən Sevgilim keçən yerdən Bütün şəhər yeriyir Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir. Örgülərin qaradır, qarşılarınay paradır, O bir aləm yaradır, hamı Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir. Üzür nəğməli şəhər Sevgilim səhər səhər Zər şəfəqdən don geyir Xumarlanır göylə pələk Üzür nəğməli şəhər Sevgilim səhər səhər Zər şəfəqdən don geyir Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir, Bakı sabahın xeyir. Örgülərin qaradır, qarşılarına Sabahın xeyir
Allah'ım teşekkürler, teşekkürler. Azerbaycanımızın halk artisti, canlı efsane Yalçın Rızazade bugünləri stüdyomuzda qonaqdır, əziz tamaşaçılar. Oğlu Mətin, Yalçın oğlu ilə təsəvvürünüzə gətirən. Qacar, nə bişirirsən bugünləri, Yalçın müəllimin gəlişinə? Bugünləri... Dolmaya bu qədər su atarlar. Yox, çəkiləcək də suyu, pişdikcə çəkiləcək. Qacar, sən bunu suyu çox eləmişsən. Rəsmiyyə xanım. Çəkiləcək. Düzün denen oradan efirden görürsem dolmaya bu kadar su atarlar çoktu ki bakın suyu. Yok. Yani kaynadıkça çekilecek. Yok kaynadıkça çekilecek. Yani bu kadar normaldi. Normal. Bildiğim kadarınca kelemin daha şirası var. Yok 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 narahat olmayın. Biraz yarım stakan artık da ama indi. Yok yavaş yavaş yani çekilecek. Boynuna almır ha dizilemi. Yaxşı dizilemi sen. Demek kelem quz ətidir, göy ərti biraz düyüd, duz diyor, ondan sonra samir. Kənd doğğası hazırlayıb gətirmişəm, yani kənd doğğasıdır. Yevlax doğğasıdır, yevlax doğğası. Yevlax doğğasıdır. Kənd qatığı ilə unluca göy ərtisidir, kişnişdir, şüyüddür tərkibi. Sonra, yəni çör göy ərtiləridir. Sonra bu gördüyünüz şirin çörək adlanır. Bunu Yalçın müəllimin şərəfinə hazırlamışıq. Bilmişik bizim qonağımızdır. Şirin çörək fətir də deyilir. 1 litr süt. 4 ədəd yumurta tərkibi. Həqiqətən bunu sizin üçün hazırlamışıq Yalçın müəllim. Pirok da deyə bilərik buna. Bir maraqlı bir eləmişik ki Yalçın müəllim. 4 ədəd yumurta, 250 qram yağ, vanil, maya, üyüdülmüş kişmiş tozu. Sonra üyüdülmüş kişmiş tozu. Bəli. Sonra olacaqdır, demək, desert, meyvə. İndi onu da hazırlayacağım inşallah. Tamam, uğurlar sənə. Amma sən bu dolmadan ehtiyatlı ol, ağzına qab qoy. Çünki açıla bilər o. Təhlükəni özündən yavaş-yavaş savuşdur. Başüstə. Peçimiz də uşaqlarımız kömək yanıb peçimiz. Baxaq görək, tamaşaçılarımız nə yazırlar, haralardan yazırlar. Çünki reklamlara ayrılacaq birazdan. O səbəbdən də istəyirəm oxuyum. Deməli, ilk SMS-imiz haradan gəlir? Salam, dəyərli insanlar. Yalçın müəllimi gördüm, şad oldum. İzrail'den yazır bir izleyicimiz. 2956 nömrəsindən teşekkür edirəm. İzrail'den aldığımız SMS'den sonra bize göre kim yazır? Almanya'dan 6652 nömrəsindən Frankfurt şəhərindən yazırlar bize. Samir, teşekkür ederek size Yalçın müəllimdən bizi bugün görüştürdün. Niye efirlerde az görsənir Yalçın müəllim? Biz onu çok sevirik. Dede Qorqud filmindən soundtrack'ı təqdim edersiniz. Mən də istəyirdim onu əslində. Baxarıq. Sualları yadınızda saxlayın. Yalçın müəllim, tamaşaçılarımız suallara cevap gözləyəcəklər. Salamlar, dəyərli Güləriz, şirin dilli, bəstirin, kimdir? Yaraşıqlı qardaşım, necəsən? Səni və hörmətli qonaqlarımı salamlayıram. Supersən. Sənin yeni şeirivə də uğurlar arzuluyuram. Təşəkkür. Nazilə Səfərlidən bugün söyləyəcəm. Novosibirskdən Zeynəb yazır. Mətinə uğurlar deyir. Allah onu xoşbəxt yaradıb ki, Yalçın Rızazadə kimi atası var. Bax, belə bir. Baxıllıq edənlər var ha buna, sən bunu biləsən. Bəlkə də sən bugün bu şeylərin fərqində deyilsən, amma bu məsələlərdə baxıllıq edənlər var. Türkiyədən yazır izləyicimiz, Allah saxlasın, balalarının şəklini də göndərib mənə. Yazılar, salam Dünya TV ailəsinə, Türkiyədən, mən Əminə, sizi izləyirəm, bəyənirəm, canım Rinat alimi çox sevirəm. Verilişiniz daim olsun, Yalçın müəllimə səlamlar söyləyin. Türkiyədən bizə yazır bu izləyicimiz, sevdiyim sənətkardır. Bax, bu da övladlarının şəkilini göndərib bizə. Baxaq. Allah saxlasın. Allah saxlasın. Uşaqlar, efirə verin zəhmət olmasa. Allah saxlasın bu gözəl gülbağları. Aha, bu izləyicimiz bizə Türkiyədən yazır. Həm də övladlarının şəkillərini də göndərib mənim üçün. Nə gözəl. Salam canım Samir bəy, Kislovodskdan yazırlar 3879 nömrəsindən. Yalçın müəllimdən, Dədə Qorqud filmindən olan mahnını istəyirik. O, möhür qoyub da. Sonra Astarxandan yazırlar, qonaqlarınıza salamlar. Qacar, sənə də salam göndərirlər. Nə yazırlar? Astarxandan kövrəldik.
Kövrəlidik Yalçın müəllimi gördük yazırlar. Niyə? Sağ salamat maşallah. Cavan olan kimi əyləşib burada. Niyə kövrəlisiniz? Nə olub? Elə şeylər düşünməyin. Murmanskı şəhərindən yazırlar. Hər kəs sizin verilişi izləyir. Sağ olsunlar. Yazırlar Yalçın müəllimə salamlar. Resmi xanım sizə salamları var. Mətinə salamları var. Qacar sənə salamları var. Murmanskı şəhərindən. Sağ olsunlar. Bizdən də salamlar. Böyük salamlar. Yalçın müəllimi görən birisi niyə kövrəlir? Mən içəri girəndə, Dünya TV-yə girəndə Yalçın müəllimi görən kimi uşaqlığım yadıma düşdü. Yəni o baxımdan Yalçın müəllimi görəndə kövrəlməmək qeyri-mümkündür. Adam nostalji istər, adam yadına düşür. Canlı əfsanədir. Bəli, bəli. Mən açıq edirəm. O baxımdan yəni Yalçın müəllimin mahnılarla böyümüşük. Yalçın müəllim Allah var eləsin. Allah ömürlər versin Yalçın müəllimə. 67-23 Volqoqraddan bizə yazırlar, Eldar adlı bir izləyicimiz, Leyla xanım yazır bizə göndərir Volqoqrad şəhərindən. Salam Samir, necəsən? Yaxşıyam, çox sağ olun, qonaqlarınıza salamlar. Yalçın müəllimə, övladına, gözəl xanım sizə salamlar göndərirlər. Qacar yazırlar ki, dolma çox üstüyüm sən dolmaya, alınmayacaq. Leyla xanım yazır. Reklamların vaxtıdır. Reklamlardan sonra mətinlə davam eləyəcək. Mən istəyirəm sponsorumuz haqqında məlumat verim tamaşaçılarımıza. Hörmətli tamaşaçılar, proqramımızın sponsoru Silik Plaster Maye Divar Örtükləridir. Evinizin, ondan sonra ofis, idarə, müəssisə, restoran, otel, harada divar varsa orada mütləq Silik Plaster Maye Divar Örtüklərindən olmalıdır. Əvvəla Yalçın müəllim, bax bu barama ipəyidir tərkibi. Bax, baxın, siz belə abı görmüsünüz, parça, bax mətin, yəni parça, bir də ağac olundusu, təbii ağac olundusu var bunun içində, kleydə içindədir. Bizim studiyanın divarları da bundandır, bu studiyamızda, mətbəximizdə. Deməli, bu qatılır 6 litr suya, Yalçın müəllim, 6 litr suya maya halına gətiriləndən sonra bunu ayrı paketlərə yığıraq, 8 saat gözləyirik. Bu şişir köpür nə qədər olur? Haradasa bir paket 4 kvadrat, 4 kvadrat yarım divarı əhatə edir. Bax, bu qaydada hər rəngi, kataloqda orada var, baxa bilərsiniz. Hər rəngi, hər çeşidi, yəni qiymətlər də fərqliyinə görə dəyişilir. Bax, mətin baxır orada var, kataloqumuz. Hızlandan. Hə, çox yaxşıdır. Müraciət eləyərik, bəli. Sonra həyat evində yaşayanlar bir mənalı bilsinlər, nəmişliyi içəri buraxmır. Çöldəki nəmişlik ki var, başqa aboyları varanda ləkə, nə bilim, qaralma, göyərmə divarın künclərində, filanında olur. Amma bu maye divar örtüklərində belə bir hal baş vermir. Səs izolyasiyalıdır, bayırdakı səsi içəri, içərdəki səsi çölə buraxmır, yanğına qarşı davamlıdır. 10 il zəmanət verirlər sizə. 10 il. Əlaqə telefonunu aşağıda görürsünüz. Buyurun, əlaqə saxlayın. Təşəkkürlər Silik Plaster Maye Divar Örtüklərinə. Digər sponsorumuz. Sponsor deməyim, ey ona. Xanımlarımızı yarı, yaraşığa. Lady Charm. Belə deyək də, Lady Charm mağazalar şəbəkəsi artıq Bakımızın hər bir yerində var. Əziz Sumqayıtlılar, Lady Charm yeni bir mağazasını sizə Sumqayı şəhərində təklif edir. Bir-birindən maraqlı ziyafət geyimləri, bir-birindən maraqlı gündəlik geyimlər, çantalar, ayaqqablar, xüsusi işləmələrlə çantalar, ayaqqablar xanımlarımız bilin ki, göz oxşuyur. Xatırlatmaq istəyirəm ki, Lady Charm-da ay ərzində müntəzəm indirimlər olur. Bu indirimlərlə yanaşı oranın daimi müştərilərinə xüsusi güzəşlər olur ki, bu güzəşləri ancaq xüsusi ora daimi gəlib gedən müştərilərə eləyirlər və əgər nəqd ala bilmirsinizsə hansısa bir geyimi plastik kartlarla gedirsiniz, alış-veriş edirsiniz, faizsiz 6 ay müddətində siz o pulu yavaş-yavaş ödüyürsünüz. Lady Charm-a gəldiniz, geyindiniz, gedindiniz, qalxırsınız 3-cü mərtəbəyə. 3-cü mərtəbə gözəllik salonu kimi fəaliyyət göstərir. Orada da bəzənin, düzənin, gedəcəyiniz yerə gedin. Görün sizin qarşınızda, gözəlliyinizin qarşısında kim dayana bilir. Deməli, ünvanları belədir. Sumqayı şəhərindəki ünvanı söyləyirəm. Telefon nömrələrini aşağıda görürsünüz. Deməli, Sülh küçəsi 377-də yerləşir. Bu təxmini mərkəzi bazardan üzü göyərçinə, bu dəniz qırağına gedən yolun qırağındadır. Deməli, telefon nömrələri də budur. 012 ilə 409-55-15 şəhər telefonlarından, amma mobil operatorundan həm də WhatsApp-ları var. 050-409-55-15 Facebook və Instagram-da Lady Charm.az-a daxil olun,
oradaki geyimlerle tanış olun. Çok kısa bir reklam aramız var. Reklamlardan sonra Metin'in ifasıyla döneceğiz. Dikkatiniz onun kanalda olsun. Kara saçlım, topuğunda, sarmaşanda kara saçlım. Son dövrlerin en maraqlı interyer elementi olan Silk Plaster maya boyları daha geniş çeşitte xidmətinizdədir. Maya divara boyu evinizi zövqünüzə uyğun dizayn etmək üçün en əlverişli vasitədir. Uzun ömürlü, sərfəli, gigiyenik, yangın ve rütubete davamlı, isti ve ses izolasiyalı, Avropa sertifikatlıdır. Zədələndikdə asanlıqla bərpa olunur, toz ve ləkə saxlamır. Qiyməti digər boylardan daha ucuzdur. Silk Plaster. Dəbli xanımların məkanı olan Virgil Shop. Doğma ellere yadigar eşkimi anacağım ben. Bakacağım saralıp solan göllere, eski sevgilim olan soracağım ben. Eski sevgilim olan soracağım ben. Ömrüm yaz fesile sevgi çağında, birge alışmıştık, birge yanmıştık. Kül oldu eşkimiz öz ocağında. Cavan edik sevgimizi o yıl sanmıştık. Cavan edik sevgimizi o yıl sanmıştık. Bazen hatireler bize dert olur. Anmakla yaşamak valla hesabıdır. İller düştükçe daha sert olur. İçende yandıran acı şarabıdır. İçende yandıran acı şarabıdır. Ömrüm yaz fesile sevgi çağında, birge alışmıştık, birge yanmıştık. Kül oldu eşkimiz öz ocağında. Cavan edik sevgimizi o yıl sanmıştık. Cavan edik sevgimizi o yıl sanmıştık. Çağında birge alışmıştık, birge yanmıştık. Kül oldu eşkimiz öz ocağında. Cavan edik sevgimizi o yıl sanmıştık. Cavan edik sevgimizi o yıl sanmıştık.
Cavan edik sevgimizi boyu sanmıştık. Cavan edik sevgimizi oyu tanımıştı. Teşekkürler Metin, teşekkürler bir eləş. Ne diqqətimi çəkir əziz tamaşaçılar? Metin'in giyimi, oxuyanı baxıram. Çünki Yalçın müəllimi, mən uşaqlıqda indi giyim keçim belə bu oldu. Müğəndilər filanlar da belə gəldi, haradansa tapıb əldə eləyə bilirlər. Məsələn, Yalçın müəllim o zamanlar efirə çıxanı biz gözləyirik ki, bugün nə geyinəcək Yalçın müəllim? Yəni, heç kimin giymədiyi ekstravagant giyimlər, nə bilim, kutqalar giyinirdi belə saçaqlı, sonra meksikanska şlyafalar, ayaqqabı. Mən yox idi o zamanlar, belə ağız açıqlığı ilə baxırdıq ki, ay Allah, bu giyimləri haradan tapır, nə bilim, kəmər filan. İndi Mətini gördüm. Mətin, sən neynə, səndə artıq giyimlər bollaşır. Məndə bəli. Ümumiyyətlə, giyimlər bollaşır, indi giyim dayı, o vaxtlar idi, onu Yalçın. Amma giyinən giyinir də, Yalçın həm tapırdı ki, o da ki, diqqət çəkildi. Müxəndi belə olmalı da, giyimi ilə diqqət çəkməlidir. Ümumiyyətlə, televiziya açanda ya səhnəyə çıxanda tək istedadı ilə yox, müğənni həm zahiri görünüşü ilə onun seçdiyi geyimlərlə gözü oxşamalıdır. Ona baxanda tamaşaçı rahat olmalıdır, rahat özünü hiss eləməlidir. O vacib olan bir məsələdir. Bəli, çox vacib olan bir məsələdir. Deməli, Yalçın müəllim, hal-hazırda bizim, artıq o da bizim əməkdaşlarımızın sırasına qatılacaq tam səmimiyyə. Mən buradan Əmraha da işlərində uğurlar arzulayıram. Bizim prodüserimiz olacaq felişimizdə. Uğurlar o da hal-hazırda bizə baxır. Sonra bizim şairə Nazilə Səfərli salamlayır sizi. Rəsmiyə xanım sizi Mətinə uğurlar arzulayır. Deyir Yalçın müəllim. Təşəkkür eləyirik. Böyük təşəkkür. Mənim salamlarım çatdırın. Aha, özü izləyir yani bizi. Nazilə xanım, salamlarımızı çatdırırıq sizə. Və mənim həmkarım, həm biz ailəvi dostluq, həm həmkarıq. Həmişə Xuraman xanım mənə deyərdi ki, aktrisa Xuraman, Yalçın müəllim o qədər gözəl müsahibdir. Həmişə söyləyərdi mənə ki, Yalçın müəllim Samir, sən bilirsən nə cür müsahibdir, sən bilirsən. İndi Xuruş baxır bizə, həyat yoldaşı Muradı da salamlayıram, onun övladını da salamlayıram. Allah saxlasın deyirəm Xuramanı. Salam göndərir hamısına. Böyük salamlar Xuraman xanım göndərirəm. Uğurlar. Dünyada ən böyük şey can sağlığıdır. Ailəsində, özündə, sənətində uğurlar diləyirəm. Uğurlar arzulur, bəli. Xuruş, uğurlar sənədə. Yalçın müəllim, hansı bəstəkarlarla işlədiniz? Rəsmiyyə bugün ancaq... Belə də sən, ancaq kimi eləyə bilərsən? Sən icazə verirəm sənə. Sən bilsən ki, sən mənim əzizim, doğmamsan. Yalçın müəllim, görmüşəm, o qədər suallarım var. Bilmirəm, SMS oxuyum, bilmirəm, zəng qəbul edeyim. Bilmirəm, gedim o doğmanın yanına fikrim orada da qalıb. Yalçın müəllim, hansı bəstəkarlarla işlədiniz? Sayın qaymaqlarla. Deməli, Cangir Cangirov, Tofiq Kuliyev, Emin Sabitoğlu, Oktay Kazımı, Elza İbrahimova, Telman Hacıyev, Ramiz Mirişli, Nəriman Məmmədov, Oktar Rəcabov, Eldar Mansurov, Firəngiz Babayeva, Aydın Ağasiyev. Hamısı ilə bir mahnı yox, yəni... Silsilə işləriniz oldu. Bəli, bəli, çox. Məsələn, Cangir Cangirovun son ifaçısı, belə demək olar, mahnılarının sayılıram. Emin Sabitoğlu ilə son nəfəsinə qədər dost olmuşu. Oktay Kazımı belə. Elza xanımın ilk oxuduğu Elza İbrahimovanın. Bəli, Elza İbrahimovanın. Hansı mahnı oxumusunuz Elza xanımdan? Çox mahnı, çox yadıma gəlirmi? Məsələn, Ax saçlarına, Gəl barışaq və çoxdur bir. Çox mahnılar var. Bəli, bəli, 30-40 mahnı vardı. Buyur rəsmi. Bax, Yalçın müəllimin adı bayağı sualım var idi, yəni ki, qalmaqallarda çəkilməyib. Bax, mən ona bir cavab olaraq deyərdim ki, yəni Yalçın müəllimin adı qalmaqallarda çəkilməyib. Bir neçə müğənni var ki, Azərbaycanda qalmaqallar çəkilməyib. Çünki bu insan qalmaqaldan uzaqdır. Bu insan öz dəsti xəttini, sənəti var, səsi var. Yəni ki, deyirlər, göstərməyə nə vardır? Sənətdir, səsdir. Bunlar hamısı şərtdir. İnsan var ki, səs yox. Zövq yox, ən əsası. Bəli, zövq yox, nə ilə gəlsin gündəmə? Hansısa bir qalmaqalla gəlir gündəmə, gündəmi zəbd edir ki, mən varam. Bu düzgün deyil. Yəni, insan öz sənəti ilə, səsi ilə
talantıyla gəlibsə, axıra qədər deli gedəcək. Bəli, yəni sənət olmalıdır da, neynisən elə, hara hoppanırsan, hara düşürsən, hara qaçırsan, ortada sənət olmalıdır, neynirsən elə. O qalmaqal da yaddan çıxacaq, o nə bilim, dava şava da yaddan çıxacaq, hər şey yaddan çıxacaq. Amma sənət varsa, yadda qalacaqsan, yoxdursa, elə ancaq nə bilim, ola bilər ki, müəyyən bir müddətdə, haralardasa toyda filan da qala bilərsən, amma sən heç vaxt yaddaşlarda qalmayasın, heç vaxt tarixdə qalmayasın. Yəni o çox böyük, nə bilim, çox böyük məsələdir, xüsusilə bugün üçün. Baxaq, Kürdəmirdən Fəridə xanım yazır, qonaqlarımıza salamlar, Yalçın müəllim sevdiyimiz insandır, uzun-uzun ömürlər arzulayırıq ona, Allah onu bizə bağışlasın yazırlar. Sonra bizə yazırlar Şəmkirdən, Zəyəmdən yazırlar Vüqar müəllim 0385 nömrəsindən. Uğurlar, baxırıq, izləyirik. Samir, bax, bu cür qonaq dəvət elə. Elədik də nə istəyirsiniz? Samir bəy, qonaqlarımı salamlayırıq. Bal kimi şirin səsli Yalçın müəllimin fanatıyam. Tovuzdan Nanə yazır. Nanə adlı bir izləyicimiz 37-25 nömrəsindən yazır bizə. Sonra bizə yazırlar Arxangelsk şəhərindən 22-63 nömrəsindən. Qacar, deyirlər dolmanın suyu hədsiz çox idi. Azaltdın, Samir, azaltdın. Samir, düz deyirdin, azaltdın. Bəli, bəli. Sonra deyirsən ki, Samir, məsləhət vermirsən. Sonra Yalçın müəllim. Xarkovdan yazırlar 0381 nömrəsindən. Allah Yalçın müəllimə uzun ömürlər versin. Dədə Qorqud filmindən soundtrack istəyirik. Olacaq. Amanov Rafiq yazır bizə. Nihadı təbrik edirəm. 8 may doğum günüdür, bizə təbrik edirik. Səliyandan Qaraçala kəndindən yazırlar bizə. Bizim üçün ən böyük hədiyə Yalçın müəllimin gəlişi oldu yazan tamaşaçılarımız saysız hesabsızdır. Sonra baxaq, bunlar kimdir? Bu isimi soxuyum. Hansı ölkədən gəlir? 9409. Gör nə yazırlar, mətin oxu. Sən oxu. Sanır bəy falan, minnətlərimiz bildirir. Yaxşı mən təbii etdiniz. Görürsün, yəni həqiqətən. Möhkəm o tamaşaçılar da işsə. Qorusun. Yaxşı mənim səsi bir şey qüdürəsdə. Elə, ha, getdiniz o. Samir müəllim, salam. Sizə minnətdarlığımızı bildirir ki, Yalçın müəllim kimi böyük dahi sənətkarı dəvət etmişsiniz. Yalçın müəllimin həqiqətən də əbədi yaşar sənətkardır. Karifeylərdəndir, belə yazır. Allah onu qorusun. Yalçın müəllimin səsi biz qürbətdə yaşayanları kövrətli sözün əsr mənasında. Pilus 49-la Almaniyada səhv eləmirəmsə... Səfriyonun tamaşaçımız yazsın, Almaniyadan yazır bu izləyicimiz bizə. Təşəkkür edirik. Almaniyadan sonra bizə... Qonaqlarımı salamlayıram. Ulyanovski şəhərindən Həbibə xanım 36-71 nömrəsindən. Bütün xarici ölkələrdən hər kəs telefonlarını alıb əllərinə bu günləri Yalçın müəllimi. Gördüyünə görə 71-61 Ukraynadan yazar bizə göndərir. Salamlayırıq, Dədə Qorqud filmindən soundtrack istəyirik. Yaxşı mənim, bu Dədə Qorqud məsələdir. Bir danışın görə. Məsələn, neçə filmdə səsləndirmişsiniz? Mən, deməli, Qaynana Tovik Kuleyevin yazdığı musiqi Qaynana filmində 3 mahnı orada səsləndirmişəm. O 3 mahnıların üçü də sizindir? Bəli, mən oxumuşam. Sonra film rus dilinə tərcümə olunmuşdu, rus dilində də gedildi. Rus dilində də o mahnılar yenə də yazılıb oxumuşam. Dədə Qorqudun 2 seriyası, Bala Dadaşın ilk mənfəti, Gün keçdi, od içində Lələnin harayından, Eliyatmaz harayından, Bayquş qayıdan da və s. Yəni ki, çox mahnılar. Birisinə görə mənə bunu sual verirlər ki, niyə məhz kinofilmlərdə səsləndirilən mahnılar belə böyük səbəb olur ona. Mən belə başa düşmüşəm ki, mən heç vaxtı bəstəkar hansısa bir filmi, qəhrəmanının mahnısını mənə təqdim eləyəndə mən həmən oxumuram onu. Mən senariyanı tələb xayiş eləyirəm, mənə verirlər və oxuduğum mahnının qəhrəmanının onun xəsiyyətin, xüsusiyyətin
öyrənirəm, ssenariyla tanış oluram və artıq onun adından oxuyanda o mənə rahat olur. Yəqin canlı efirdə hansısa qəhrəman bir mənim səsimlə oxuyursa, deməli onun obrazına yaxın olanda görürsünüz ki, o manı, yəni mil tamaşaçılar çatır, həm də ömrü uzun, çox olur. Bəli. Mən istəyirəm, bəlkə Dədə Qorqud filmindən olan mahnını səsləndirəsiniz. Madem bu qədər tamaşaçılarımızın istəyi var, bu qədər tamaşaçılarımız istəyirlər. Emin hazırdır musiqi? İndi əməkdaşlarımız təqdim edəcəklər. Təklifim var, təklifim var, bir də ki, iradım var. Yalçın müəllim, niyə siz Heydər Əliyev sarayında bir möhtəşəm bir konsert çıxışı ilə siz milyonları dəvət edin? Mən ki, Heydər Əliyev sarayında. Azərbaycanımızın bölgələrində, əslində bunu gərək bölgələrimizdəki mədəniyyət şöbələri həyata keçirdələr. Ondan sonra Rusiyada, başqa xarici ölkələrdə bizim diasporlarımız var. Mən bugün mətindən telefon nömrəsi verəcəm efirə. Yalçın müəllimi axtaranlar, arayanlar əslində verilişimizin formatı budur. Yalçın müəllimin konsertlərini təbii, mən bilirəm ki, bunu istəyirsiniz. Bəlkə əlvit çatmır, bəlkə maniyyət olanlar var. Ona görə mən bugün nömrə verəcəm sizə. Xalq artisti demək, Azərbaycanın bir nömrəli artisti demək, fəsinin, necə deyirlər, talantı, necə deyirlər. Sözünü demiş, möhürünü vurmuş insanın 70 ili yübileyidir. Bunu dövlət səviyyəsində bir, necə deyirlər, təqdim edəmək lazımdır. Bunu bir Mədəniyyət və Turizm Nazirliyinə buradan elə səslənirik ki, bunu dövlət səviyyəsində... Rəsbiqam olacaq, narahat olmayın, əlbəttə olacaq. O Mədəniyyət və Turizm Nazirliyi şübhəsiz ki, Yalçın Rızazadə kimi sənətkarı... Bu sualı mənə çox, çox... Möhtəşəm bir yəqin yübəy olacaq. Möhtəşəm sualdır. Yəni ki, mən o konsert bir sinəyə görə lazımdır. Bu həyatdır. Həyatda tək mən bu neçə illərdə canlı səhnədən tamaşaçılara çatdırmalıyım ki, mən nələr eləməyə layiqam, yəni canlı ünsiyyət olmaq əlbəttə bu lazımdır. Onu da siz dediniz, mən eləməməliyəm onu. Biz sizin yanınızda və nə lazımsa köməli eləyəcək. Təşəkkür edirəm. Təşəkkür. Tamam. İnşallah Yalçın müəllimin konserti olacaq. Mən birazdan sonra telefon nömrəsini xatırladacağım. Piroqumuz orada bişir. Orada gəşən çıtır-çıtır bişir piroqumuz. Qacar yaradır da. Yalçın müəllimi görüb bilmirəm. Rəsmiyyə xanımı görüb bilmirəm. Qardaş yaradanı da belə şeylərin. Rəssam de rəssam. Doşab almışıq, bal çıxıb. Meyvə salatı hazır. Qeyd edin ki, Samir, bu studiyadan çox gözəl tam gəlir. Qoxu gəlir. Dolma qoxusu. Dolmamız birazdan orada olacaq, bozbaş. Yox, narahat olmayın. Dolma gəşək. Bu arada Qacarı da salamlayıram bir nəylə ki, yəni onu da baxımlıdır verilişi. İzləyirik. Sən Rəsmiyyə xanım çəkməmsən verilişi. Çəkməmsən verilişi və. İnşallah. İnşallah komandanı bir yerdə çəkirik. Yalçın müəllim, buyurun, sizdən ifanı təqdim edək. Əziz tamaşaçılar, Yalçın Rızazadədən çox saylı tamaşaçıların xayişi ilə Dədə Qorqud filmində olan soundtrackimiz səslənir və bugün telefon nömrəsi olacaq. Yalçın müəllimi axtaranlar, arayanlar, onu bilirəm, onun heyranları çoxdur. Bir reklam arası mətindən telefonu götürəcəm. İnşallah ki, bir də eşidəcəm ki, Yalçın müəllimin Rusiyanın filan vilayətində, filan şəhərində konsertləridir. Mən buna sevinəcəm. Və bugün Nazirə Səfərlidən ona deyin, gəlməsin şeiri ilk dəfə burada səslənəcək. Buyurun Yalçın müəllim. Basmayım yerine İnce doldum Yer basmayım yerine Başım baktı Evim taktı sevgilim
başım baktı, evim tahtı sevgili. Evden çıktım, yürende servi boylu. Badem yese boylu görmen ince bildim. Topuğunda, sarmaşanda, kara saçlım. Topuğunda, sarmaşanda, kara saçlım. Boşa badem sığmayan dara kızlı. Boşa badem sığmayan dara kızlı. Kar üstünde kardanmış tek al yanağlım. Kar üstünde kardanmış tek al yanağlım. Evden çıkıp yürende servi boylu. Sarmaşanda kara saçlım, topuğunda sarmaşanda kara saçlım. İnce donum yer basmayıp geriye. İnce donum yer basmayım geriye. Başım baktı, evim taktı sevgilim. Başım baktı, evim taktı sevgilim. Evden çıktım, yürende servi boy boy. Sarmaşanda kara saçlım, topuğunda sarmaşanda kara saçlım. Yalçın Mer-